الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، الصلاة والسلام على رسول الله الأمين وآله الطيبين الطاهرين المعصومين، ولعنة الله على أعدائهم أجمعين، من الآن إلى قيام يوم الدين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي، صدق الله العلي العظيم. عزيز ومحترم مؤمنلر، محرملك əzaları, aşura məclisləri davam eləyir. Bizlər bu məclislərdə İmam Hüseyn əleyhissəlamın qiyamının mahiyyətini, o həzrətin şəxsiyyətinin həqiqətini dərk etmək üçün müəyyən mövzularda söhbətlər aparırıq və ümumiyyətlə dinin mahiyyətini bu söhbətlərlə dərk etməyə çalışırıq. Həzrəti Əbu Abdillah Hüseyn əleyhissəlam əsas etibarı ilə əmr bi məruf və nəhyəz münkər elədi. Hüseyn kimi bir şəxsiyyət İslam aləmində, İslam ölkələrində, hər yerdə birinci dərəcəli şəxsiyyət, çox böyük bir əzəmətli şəxsiyyət bu addımı atdı. Onlarla insanlar, böyük səhabələr, hətta həzrətin öz qardaşı Muhammed Hənəfiyyə o həzrətə məsləhət gördülər ki, bu addımı atmasın, Mədinədə qalsın və yaxud Məkkədə qalsın. Amma o həzrət onların cavabında bir söz deyirdi: Allah məni şəhid görmək istəyir və uşaqlarımı da, ailəmi də əsir görmək istəyir. Sadəcə bununla kifayətlənirdi. Çünki İmam Hüseynin gördüklərini onlar görə bilmir. İmam Hüseynin hiss etdiyi təhlükəni onlar hiss edə bilmirdilər. Sadəcə bu sözü deyib gedirdi. Vəssalam. Yəni bir növ demək istəyirdi ki, siz belə bir vəziyyətdə, yaranmış vəziyyəti düzgün təhlil eləyə bilmirsinizsə, təhlükənin dərinliyini anlamırsınızsa, mən sizə nə deyim? Əslində, onların İmam Hüseynə məsləhəti yersiz idi. Yəni, İmam Hüseyn əleyhissalam demək istəyirdi ki, siz mənə gərək bu sözü deməyəydiniz. Elə bir təhlükəni görmürsünüz. Elə bir təhlükənin nə qədər dərin olduğunu başa düşmürsünüz. Ona görə mənə bu sözü deyirsiniz. Mən də sizin cavabınızda yalnız bunu deyirəm: Allah istəyir ki, məni şəhid görsün, ailəmi də əsir görsün. Çıxış yolu budur. Vəssalam. Biz əmr bi məruf və nəhyəz münkər dedikdə çox sadə bir məsələ nəzərimizə gəlməsin. Bu məsələ ən dərin məsələlərdən biridir. Hər bir dəvətçi, hər bir məktəb, hər bir ideologiya bunun üzərində bərpa olur. Bütün ilahi hökmlər bunun üzərində bərqərar olub. Yəni, bütün ibadətlərin, itaətlərin, bütün qanunların, mədəniyyətlərin, əxlaqların, bütün hər şey nə var, bunların kökü əslində əmr bi məruf və nəhyəz münkərdir. Yəni, əgər əmr bi məruf və nəhyəz münkər olmasa, bunlar ayaq açıb yeriyə bilməz.
Bunları icraya qoyan, bunları qüvvəyə mindirən əmr bi məruf və nəyəz münkərdir. Yaxşılığa dəvət və pislikdən çəkindirmək. Bu iki böyük prinsip bütün qanunlar üçün qapı açır. Bütün qanunlar üçün gözəl imkanlar və şəraitlər hazırlayır. Əgər bu olmasaydı, heç bir qanun gəlməz və heç bir əmr icra olunmazdı. Bunun birinci tərəfi çox asandır. Əmr bi məruf, yaxşılığa dəvət. Doğrudan da kim bu işlə məşğul olsa, hamı onun tərəfdarı olar. Təsadüfən dünya siyasətinin, indiki dünya siyasətinin elə mahiyyətini bu təşkil eləyir. Daha doğrusu, o düzdür, yaxşılığın mahiyyətini dəyişdiriblər. Amma ümumiyyətlə insanları yaxşılığa dəvət və özlərinin başa düşdükləri yaxşılığa dəvət məsələsi durur indiki dünyanın siyasətində. Yaxşılığa dəvət, bu işlə məşğul olana deyərlər ki, əhsən. Hamı onun tərəfdarı olar, hamı onu dəstəkləyər. Nəyi pisdir ki, insanları yaxşılığa dəvət eləyir, insanları dürüstlüyə dəvət eləyir, insanları ədalətə dəvət eləyir. Problem bilirsiniz nə vaxt olur? Problem o vaxt olur ki, yox olmaz məsələsi gündəmə gəlir. Bax, burada insanlar başlayır səninlə mübarizə aparmağa. Yox olmaz, bu nəhyəz münkərdir, pislikdən çəkindirmək. Qur'an-ı Kerimin ayələrinə baxdıqda görürük ki, bu iki prinsip elə ilk gündən davam eləyirdi. Əgər bir tərəfdən namaza, oruca, düzgünlüyə dəvət var idisə, digər tərəfdən zina etmək olmaz, haqsızlıq etmək olmaz, yetimin malını yemək olmaz, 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 bax bu olmazlar onun yanında idi. Budur İslamın dəvətinin mahiyyəti, iki tərəflidir. Bəli, indi dünya siyasəti bunun üzərində qurulub ki, hər şeyə hə deyək. Hə. Baxırsan Avropaya hətta əxlaqsızlıq qanuniləşdir. Onlar üçün şərait hazırlanır. Hər şeyə hə deyilir. Amma məsələ yox məsələsidir. Çox insanlar, çox dəvətçilər bu yoxun üzərində yox olublar. Yox ediliblər. Əsas məsələ budur. İslam aləmində, bax, bütün bu əmr bi məruf və nəhyəz münkər hələrin üzərində qurulmuşdu. Söhbət Peyğəmbərin dövründən getmir. Söhbət Muaviyyə və Yezidin dövründən gedir. Hər şey artıq hə deyirdilər. Hər şey hə. Artıq yoxlar yox idi, artıq maniyələr yox idi, artıq etirazlar yox idi. Hər şey qanunləşmişdi, hər bir şey öz mahiyyətini itirmişdi. Bax, bunların içərisində İmam Hüseyn əleyhissalam durub yox dedi. Dedi, yox, olmaz, olmaz. Həzrəti Rəsul-i Əkrəm Məkkədə yox deyərkən, olmaz deyərkən, bütpərəstlikdən çəkindirərkən, nəticəsi bu oldu ki, onu Məkkədən qovdular. Mədinəyə köç elədi, hicrət elədi. İmam Hüseyn əleyhissalam da Yezidə yox deməklə Mədinədən Məkkəyə hicrət elədi. Gördü ki, Mədinədə əmniyyət yoxdur. Məni öldürəcəklər bu yoxun üstündə, bu olmazın üstündə. Getdi Məkkə şəhərinə ki, mövqe cəhətdən təbliğ üçün ən münasib yeridi müsəlmanlar həc mövsümündə. Ora yığışırdılar. İmam Hüseyn əleyhissalam öz sözünü müsəlmanlara çatdıra bilərdi rahat şəkildə. Bax, İmam Hüseyn zəmanə zalimlarına yox dedi. İmam Hüseyn pisliklərə yox dedi. İmam Hüseyn Yezidə yox dedi. Mənim kimisi onun kimisinə bəyət eləməz. Əgər Yezid kimi bir insan İslam ümmətinin rəhbəri olarsa, onda İslamın fatihəsi oxunmalıdır.
Bu sözü demək cəsarət tələb edirdi. Yezidə qarşı, Bəni Üməyyə zülümlərinə qarşı çıxmaq elə ilk öncə İmam Hüseynin vəzifəsi idi ki, icra elədi. Bu dinin ən çox təəssübünü çəkən kim olmalı idi? Babasının dini uğrunda bu dini dirçətmək üçün kim addım atmalı idi? Hüseyndən daha layiqlisi var idi mi? Hüseyndən daha yaxını var idi mi? Xeyr. Elə ilk addımı Hüseyn atmalı idi. İslamın birinci şəxsiyyəti, İslamın ən əzəmətli şəxsiyyəti bunu eləməli idi. Ən əzəmətli şəxsiyyəti öz qanını İslam üçün axıtmalı idi. Biz bu ailəyə baxdıqda görürük ki, tam fərqli bir ailədir. Nə qədər əzəmətli bir ailədir. Başqa qadınlar, başqa ailənin qadınları rahatlıq istəyərkən, xoşgüzaran istəyərkən bu ailənin qadınları əsirliyi seçdilər İslam uğrunda. Başqa ailənin uşaqları oyuncaqla oynamaq istəyərkən bu ailə sübut elədi ki, mənim hətta xırda körpələrim belə oyuncaqla oynamaq üçün yaranmayıb. O səviyyədə uşaqlar deyil, tamamilə fərqli uşaqlardır. Hətta bu ailənin uşaqları İslamı qorumaq üçün addım atırlar. Onlar oyuncaq oynamırlar. Bu ən mühüm məsələlərdən biridir. Dini yaşatmaq üçün İmam Hüseyn əleyhissalam Allah yolunda şəhid oldusa, Xanım Zeynəb, İmam Zeynül Abidin əleyhissalam Allah yolunda yaşamalı idi. Baxın nə qədər məqsəd, hədəf eyni olsa da üslublar fərqlidir. Allah yolundadırsa, bir gün Allah səndən şəhid olmağı tələb eləyirsə, digər gün yaşamağı tələb eləyir. Sən yaşamalısan, sən bu hərəkatın səsini insanlara çatdırmalısan. Bu ailə gör necə öz vəzifəsini tam dəqiqliklə icra eləyir. Bu ailənin böyüyü əgər öz qanı ilə İslamı suvardısa, bu qanı yaşatmaq lazım idi. Ona görə xanım Zeynəb, İmam Zeynül Abidin bu uşaqlar yaşamalı idilər. Allah yolunda yaşamalı idilər. Allah yolunda özünü qorumalı idilər. Ona görə təqiyyə qarşıya çıxırdı. Sonrakı imamların dövründə təqiyyə ən mühüm məsələlərdən biri oldu. Onlar yaşamalı idi. Onlar təqiyyə etməli idi. Görürsən, bizim alimlərimiz bəzən heç Nəcəfdədirlər, Həzrəti Əlinin hərəminin qırağında yaşayırlar, amma neçə ildir ziyarətə getmir. Görəsən, nə üçün getmir? İstəmir görəsən ziyarət etməyi, Həzrəti Əlinin qəbrinin yanına getməyi. Sistanı ağa neçə ildir ziyarətə getmir? Görəsən, bunu istəmir? İstəyir. Bu yaşamalıdır. Ona vacibdir yaşasın. Onun yaşaması İraq xalqını o böhrandan qurtara bilər. O öz vəzifəsini yaxşı bilir. Getsə öldürərlər, min cür təhlükə yarana bilər onun canına. Deyir, İmam Xomeyni İranda hakim olandan sonra, şahı devrəndən sonra bir dəfə də olsun Məşədə ziyarətə getmədi. 10 il Tehrandan çıxmadı. Yəni, Məşədə ziyarətə getmədi. Görəsən, nə üçün? Allah yolunda yaşamaq. Bax, bunu Əhl-i Beyt bizə öyrədib. İmam Hüseynin ailəsi bizə öyrədib. Əgər söhbət Allah yolundan gedirsə, burada kör-körana addım atmaq olmaz. Hər kəsin öz vəzifəsi var. İmam Hüseyn şəhid oldu, yox dedi. Onun ailəsi isə yaşadı və bu yaşamaqla bütün aləmə İmam Hüseynin səsini eşitdirdilər. Qur'an-ı Kerimdə Musa Peyğəmbərin əhvalatı təmtaraqla qeyd olunub.
Hara baxırsan o həzrətin dastanını görə bilərsən. O dastanlardan biri də hələ Fironun üstünə getməmiş baş vermiş bir hadisədir. Bu hadisə Hazreti Musa peyğəmbərlə Xızır peyğəmbərin görüşməsidir. Hələ Fironun üstünə getməmişdi. Musa peyğəmbər Bəni İsrail üçün danışanda təfsirdə İbn Abbas qeyd eləyir ki, bir nəfər çıxdı dedi, ey Musa, görəsən səndən alimi varmı? Musa peyğəmbər orada deyir, dedi ki, mən tanımıram ki, kimsə bu dövrdə məndən alim olsun, məndən daha çox elmli olsun. Deyir, bu zaman ona vəhiy gəldi ki, ey Musa, bizim bir bəndəmiz, ki orada da adı keçmir, amma hədisdə qeyd olunub ki, Xızır peyğəmbərdir. Bizim bəndələrimizdən biri ona biz böyük elm vermişik, get ondan elm verən. Və bilərsən ki, sənin elmin onun elminin yanında nə dərəcədədir. Burada Musa peyğəmbər öz canişini Yuşə ibn-i Nunu götürüb gedirlər Xızır peyğəmbərin görüşünə. Hadisəni bilirsiniz. Söhbətlərdən sonra şərt olunur ki, nə görsən dinmə, axırda mən deyərəm bunların izahlarını sənə. Musa peyğəmbər də qəbul eləyir. Amma Musa peyğəmbərin o elmi, o taqəti çatmadı o hadisələri həzm eləsin. Hər dəfə etiraz, hər dəfə öz, belə deyək, səmimi etirazlarını Xızıra bildirirdi. Amma Xızır da hər dəfə səbirlə, axı biz söhbət eləmişdik, axı biz şərt kəsmişdik ki, sən dinməyəsən, bunu özüm deyərəm, dedi, yaxşı. Axırda da Musa peyğəmbər gördü ki, mən dözə bilmirəm, bu mənim taqətimdən kənardır, mənim biliyimin səviyyəsindən kənardır. Ona görə müəllimi çox yormadı. İnsafa riayət elədi. Deyir, bundan sonra bir dəfə də şərti postsam, day qutardı. Bəs edir. Ona görə, burada görə şagird insafa riayət eləsin. Görəndə ki, də heç bir xeyri yoxdur mənə. Müəllimdən bir elm öyrənə bilmirəm. Görə desin ki, müəllim, bağışda day, sənin vaxtını çox almırım. Musa peyğəmbər də insafa riayət elədi. Üç dənə hadisə oldu. Gəminin deşilməsi. Ki, Musa peyğəmbər burada dedi ki, nə üçün cəmatın gəmini deşdin? İkinci, uşağın öldürülməsi. Ki, Musa peyğəmbər buyurdu ki, çox pis iş gördün, ey Xızır. Sən günahsız uşağı öldürdün. Uşağı da öldürərlər. Üçüncüsü isə divarın təmiri. Getmişdilər həmən şəhərə ya kəndə. Orada... Musa peyğəmbər buyurdu ki, bunlar bizi dəvət eləmədilər, bizə heç bir yemək, içmək vermədilər. Öz ağızları ilə dedilər ki, biz acıq, biri bizi qonaq eləsin, bizə yemək versin. O kəndin əhalisindən bircə adam da tapılmadı ki, bu iki böyük peyğəmbərə çay çörək versin. Siz bu kənddən danışın, bu cəmaatdan danışın. Ona görə Musa peyğəmbər də dedi ki, ey Xızır, madəm ki, bunlar bizə yemək vermədilər, çörək vermədilər, onda biz bunlar üçün divarı təmin edəndə pul istəyək də, əcrimizi istəyək, heç olmasa biraz yemək və azuqa məsələlərimizi həll eləyək. Orada deyir ki, dayı, qutardı. Bu, axırıncısı idi. Sənə demişdim, dinmə, axırda deyərəm. Sonra bir-bir hamısını deyir. Gəmini nə üçün deşdi? Orada deyir ki, ona görə ki, tezliklə bir qəsbkar padişah gələrdi, sərkərdə hücum eləyərdi öz qoşunu ilə, bütün gəmiləri qəsb eləyərdi, oğrayardı, görəndə ki, bu gəmi deşilib, buna dəyməz. Və nəticədə bu kasıb küsub, deşik gəmini götürüb təmir eləyər, ondan sonra öz azıqələrini təmin eləyərlər. Bu bir. İkinci, övladın öldürülməsi buyurur ki, bu övlad öz ata-analarını küfrə çəkəcəkdir. Ata-anaları salih, mömin kişi idilər, mömin idilər. Bu uşaq gələcəkdə onların küfrünə səbəb olardı. Bunu Allah mənə bildirir. Ona görə mən indi bunu öldürürəm, həyatına son qoyuram. Allah tezliklə bunun əvəzini verəcək.
bundan xeyirlisini verəcək. İmam Sadiq əleyhissalam da buyurur ki, bu uşağın əvəzində Allah bir qız uşağı verdi həmən o iki mömin valideynə, bu qız uşağın nəslindən 70 peyğəmbər gəlib. İmam Sadiq əleyhissalam buyurur. Ona görə Allah buyurur ki, Allah ondan xeyirlisini onlara verəcək. Üçüncüsü də ki, deyir, ona görə divarı təmin etdi ki, divarın altında bir xəzinə vardı ki, iki yetimin idi. Bu yetimin ataları salih kişi olub. O salih kişiyə xatir biz divarı təmin edək ki, divar uçmasın. Əgər uçsa, cəmaat bu xəzinəni aşkar eləyər, mənimsəyər və nəticədə o yetimin malı hədər gedəcək. Qəsb olunacaq. Divarı təmin eləyirəm ki, bu yetimlər böyüyənə qədər divar aşmasın və öz xəzinələrinə sahib dursunlar. İndi, yaxşı, bu üç dənə hadisədə nə var? Nə üçün Allah bu əmri eləyir, ey Musa, get Peyğəmbərdən elməyirəm? Burada nə var? Düzdür. Öz-özlüyündə bir şeyi ən azından bizə çatdırır ki, biz qarşımıza çıxan hadisələrin fəlsəfəsini, hikmətini bilməsək də, bilməliyik ki, bunun arxasında böyük hikmətlər var. Bəzi çətinliklər, bəzi sınaqlarla üz-üzə gəlsək, bilməliyik ki, bunun arxasında bir xeyir var. Allah hikmətsiz iş görməz. Bu birinci mesajdır bu hadisələrdə bizim üçün. Amma yaxşı, nə üçün məhz bu üç dənə hadisə? Nə üçün bu üç dənə hadisəni Allah Musaya bildirdi? Yenə təkrar edirəm, hələ Fironun üstünə getməyib Musa. Hələ cavan uşaqdır. Amma hələ Peyğəmbər idi. Ondan sonra Musanı Fironun üstünə göndərib. Burada üç dənə məhz, bu üç dənə hadisədə üç dənə fayda var. Ki Allah Musaya bu faydaları bildirir. Zalimin əleyhinə, zalim padşahın, Firon kimi bir zalimin üstünə getmək, ona yox demək və böyük bir inqilab etmək üçün insana üç cəhətdən arxayınlıq lazımdır. Üç cəhətdən arxayındıq. Bir, insan ruzisindən arxayın olmalıdır. Ruzisindən arxayın olmalıdır. Bu birinci hadisənin hikməti idi. Sən narahat olma, zahirən gəmini deşsən də, bu bilki sənin ruzini təmin eləmək üçündür. Allah bu mesajı Musa Peyğəmbərə verir ki, narahat olma, sənin düşmənin nə qədər böyük olsa bil ki, ruzi cəhətdən arxayınsan. Allah sənin ruzini təmin eləyər. Ruzindən arxayın ol. Allah sənin ruzini yetirəcək. Hətta zahirən bədbəxt hadisədə olsa, bil ki, onun batinində sənin xeyrin var. Sən bundan arxayın olmalısan. Adətən o böyük inqilabçılardır ki, cəmiyyətdə inqilab eləyiblər, düz müvəffəq olmasalar da, onların nə ilə qorxudublar? Ya hər hansı bir söz demək istəyən insanları nə ilə qorxudublar? Ruzi ilə, işdən çıxardarıq səni, ticarətlərini mənimsəyərik, mallarını müsadirə edəyərik, bank hesablarını dondurarıq. Və nəticədə əyləşib öz yerində. Heç nə demir. Bu bir. Allah buyurur ki, narahat olma, arxayın ol. İkinci məsələ bundan ibarətdir ki, orada buyurur, övladın öldürülməsi və xeyirlisinin ona nəsib olması. Zahirən, sənin üçün bəla görünən, böyük müsibət görünən hadisələr bil ki, çox böyük xeyir var və gizli lütflərdir bunlar. Allahın gizli lütfləridir. Ən çətin məqamlarda belə Allaha təvəkkül elə, Allah bir çıxış yolu qoyacaq. Və üçüncüsü, ailəndən nigaran olma. Bax, inqilabçı üçün ən mühüm məsələlərdən biri ailədir.
ki, böyük bir inqilab eləmək istəyirsən, zalıma qarşı çıxmaq istəyirsən, Allah buyurur ki, ailəndən nigaran olma. Bax, bu yetimlər, iki böyük peyğəmbər Allah tərəfindən məmuriyyət alır ki, bunlar üçün fəhləlik eləsinlər, bu iki yetim üçün. Divar təmin etsinlər. Nəyə xatir? Çünki ataları salih idi. O ataya xatir Allah övladlarının gələcəyini təmin edir. Allah da Musaya bu mesajı verir. Narahat olma ha, ailəndən narahat olma. O mənim öhdəmdədir. Mənim öhdəmdədir, mən təmin edirəm. Bu üç dənə əsl, bu üç dənə qanun inqilabçının həyatında öz həllini tapmalıdır ki, o hərəkət eləyə bilsin. Yoxsa bu üç dənədən nigaran olsa, o hərəkət eləyə bilməz. Nə üçün mən bunu gətirdim? Keçək Kərbəlaya, İmam Hüseyn əleyhissalamın həyatına. Baxın, İmam Hüseyn əleyhissalamın həyatında bunlar hamısı öz əksini tapıb, öz həllini tapıb. Nədən nigaran idi İmam Hüseyn əleyhissalam? Heç nədən. Heç bir nigarançılığı yox idi İmam Hüseyn əleyhissalamın. Qətiyyən nigarançılığı yox idi. Ailəsi idi, ailəsini də özünlə götürmüşdü. Nəinki nigaran deyildi, hətta bu odun alovun içinə ailəsini də aparmışdı. Ruzisi idi, ondan da nigaran deyildi. İmam Hüseyn şəhid olmağa gedirdi. Və böyük var dövləti də var idi. Narahatçılığa səbəb yox idi. Və böyük bəla, şəhidlik, övladlarının ölümünü görmək, şəhadətini görmək, ki, böyük-böyük bəlalardır ki, müsibətlərdir ki, İmam Hüseyn əleyhissalam bunu görürdü, amma səbr eləyirdi. Bilirdi ki, xeyirlisi gələcək. Bilirdi ki, bu yolun davamçısı olacaq. Bilirdi ki, bu xətt heç vaxt qırılan deyil. İmam Hüseyn əleyhissalam çox arxayıncasına hərəkət eləyirdi. Allaha o qədər bağlı idi ki, bu işlər onun üçün çox sadə görünürdü. Baxmayaraq ki, öz-özlüyündə ən çətin müsibət idi. Ən çətin müsibət idi. Ən çətin hadisələrlə üz-üzə gəldi. Amma bütün bunlara səbr elədi. İmam Hüseyn əleyhissalam bax, çox rəşadətlə, qəhrəmanlıqla yox dedi. Əmr bi məruf və nəhyə zümünkərin əsas çətinliyi burdadır, yox demək. Yox demək. Yox deməyi bacarmaq lazımdır. Kərbəlanın ən mühüm mesajlarından biri də budur. Pisə yox demək, zalıma yox demək mesajı. Bax, İmam Hüseyn əleyhissalam İslam aləmində bu prinsipi dircəltdi. Və ondan sonra o yox deyənlər peyda oldu. Ondan sonra qiyamlar, yox demək istəyən qiyamçılar meydana gəldi, peyda oldu. Və İmam Hüseyn əleyhissalam çox mahircəsinə, ustacasına bu prinsipi öz həyatında dircətdi. Əs-salamu aləl-Hüseyn və alə Ali ibn-l-Hüseyn və alə əvlad-l-Hüseyn və alə əshab-l-Hüseyn. Deyil, Yəzidin sarayında əsirlər gətirilib, hər kəs şəmadət eləyir. Kim bacarır, dil yarası deyir. Kim bacarır, tənə vurur. Hər kəs əlindən gələni, hər kəs ürəyindən keçəni deyirdi. Təqdim olunmuşdu ki, bunlar əsirdilər, qeyri-müsəlmandır, xaricidilər. Müsəlman ümmətinə, müsəlman xəlifəsinə qarşı çıxıblar. Ona görə Əmirul-Müminin Yəzid, lənətullah əleyh, bunları məqlub eləyib. Bu qələbəni keçirdir. Allah bu lütfi onun üçün qərar verdi. İnsanları bu cür təbliğatla aldatmışdılar.
İndi şairdir, nəzmə çəkir. Düzdür, bəlkə də tarixdə bu hadisə olmayıb, amma deməkdə fayda görürəm. Şair nəzmə çəkir ki, Yezidin qızı yaxınlaşdı Rüqəyyəyə, İmam Hüseynin o yetim balasına. Dedi, sən kimsən? Bir mənə bax, təzə paltarlarım var, rəngli, yaraşıqlı paltarlarım var. Sənin isə heç nəyin yoxdur. Yamaqlı cırıq toz torpağa bulaşmış çikli paltarlarda. Deyir xanım Rüqəyyə, kövrəldi, başını saldı aşağı. Dedi, sən kimin qızısan? Mənə bax, atamın sarayı. Atam xəlifədir, padişahdır. Sən kimin qızısan? Deyir, xanım Rüqəyyə cavab verdi, mən aləmlərə sultan olan Hüseynin qızıyam. Deyir, hanı sənin atanın hakimiyyəti, hanı sənin atanın sarayı? Mənim atamın sarayı var. Deyir, bütün aləm atamın hakimiyyəti altındadır. Bütün aləm hamısı atamın saraylarıdır. Dünya atamın sarayıdır. Hey, dedi, xanım Rüqəyyə cavab verdi. Dedi, xanım Rüqəyyə cavab verdi. Axırda çatdı, dedi, bəs hanı sənin kənizlərin, qulların? Bax, mənim kənizlərim, qullarım, hər şeyim var. Bəs sənin nəyin var? Deyir, burada xanım Rüqəyyə başını saldı, aşağı cavab verə bilmədi. Deyir, bu səhnəni xanım Zeynəb görəndə çağırdı Əhl-i Beytin qız gəlinlərini, Ümmü Külsümü, ki, durun ayağa, gedirik xanım Zeynəbin yanına, onun köməyinə. Gəldilər, Bibi Qurban, sənə qurban olum, nə üçün dinmirsən, nə üçün danışmırsan, nə üçün öz kənizlərindən danışmırsan, de ki, Zeynəb, Ümmü Külsüm mənim kənizlərimdir. Allah'a and verək onun böyüklüyünə, onun izzətinə. Bizi Hüseynçi etməmiş dünyadan aparmasın. Allah zalimlara lənət eləsin. Allahım, səni and verirəm İmam Hüseynin tökülən o nahaq qanına, nahaq tökülən qanına. Kimlər ki Yezid kimi hərəkət eləyirlər, Yezidin tərəfdarları kimi hərəkət eləyirlər. Dünyada Hüseynçiləri, Əhl-i Beyt tərəfdarlarını yox etmək istəyirlər. Sən o Yezidçiləri özün məhv nabud elə. Dünyada zülmün, zalımların kökünü kəs. İmam Zaman əleyhissalamın zuhurunu təcil elə. Bizləri ağanın əskərlərindən qərar ver. Qəlbimizi Hüseyn məhəbbəti ilə doldur. Allahım, bizi Qur'an və Əhl-i Beytlə məhşur elə. Əhl-i Beytin ziyarətindən, ahirətdə şəfaətindən bizləri məhrum eləmə. Allahım, bizi İmam Zaman ağanın tərəfdarlarından, ağanın xadimlərindən qərar ver. Allahım, ölənlərimizi qəriqə rəhmət elə, xəstələrimizə şifayı acil inayət elə, ruzimizə, kəsbimizə bərəkət inayət elə, bizi özündən başqa heç kəsə möhtac eləmə, hər yerdə müsəlmanlara öz yardımını, öz qələbəni nəsib elə, müsəlmanların torpaqlarını işğal edən işğalçıları məhv nabud elə, İslama xəyanət edənləri məhv nabud elə, İslamın bayrağını hər yerdə uca qərar ver. Və səlamu aleykum və rəhmətullah və bərəkatuhu.